Əz-Zariyat, Toz torpağı səpələyənlər surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. And olsun toz torpağı ətrafa səpələyənlərə, and olsun yağmur yükü daşıyanlara, and olsun asanlıqla üzüb gedənlərə, and olsun işləri paylaşdıranlara. Sizə vəd olunanlar həqiqətdir. Haqq hesab da mütləq çəkiləcəkdir. And olsun gözəl görünüşü olan səmaya. Sizin sözləriniz ziddiyyətlidir. Ondan dönən kimsə döndərilər. Məhv olsun yalançılar. O kəslər ki, cəhalət içində olan qafillərdir. Onlar haqq hesab gününün nə vaxt olacağını soruşurlar. O gün onlara odda əzab veriləcəkdir. Onlara deyiləcək, dadın əzabınızı. Sizin tez tələsik gəlməsini istədiyiniz şey budur. Şübhəsiz ki, müttəqilər cənnət bağlarında və bulaqlar başında olacaqlar. Öz Rəbbinin onlara verdiyini alacaqlar. Həqiqətən onlar bundan əvvəl yaxşı iş görən adamlar olmuşdular. Onlar gecələr ibadət edib az yatırdılar. Sübh çağı isə bağışlanma diləyirdilər. Onların mal-dövlətində dilənçinin və yoxsulun payı vardır. Qəti inananlar üçün yer üzündə dəlillər vardır. Sizin özünüzdə də dəlillər vardır. Məyər görmürsünüz? Sizin ruziniz və sizə vəd olunan şeylər göydədir. Göyün və yerin Rəbbinə and olsun ki, bu vəd sizin danışmağa qüdrətiniz olduğu kimi həqiqətdir. İbrahimin möhtərəm qonaqlarının əhvalatı sənə gəlib çatdı mı? Onlar onun yanına daxil olub, sənə salam olsun dedilər. İbrahim, sizə də salam olsun. Siz yad adamlara oxşayırsınız, dedi. O, təşviş içində ailəsinin yanına getdi və kök bir buzov qızardıb gətirdi. Onu qabaqlarına qoyub, yemək yeməyəcəksinizmi, dedi. O, qonaqların yemədiklərini görüb, onlardan qorxuya düşdü. Onlar, qorxma, dedilər və ona elmli bir oğlan uşağı ilə müjdə verdilər. Zövcəsi qışqırıb üz-gözünə vura-vura dedi, axı mən sonsuz qoca qarıyam. Onlar dedilər, sənin Rəbbin belə demişdir. Həqiqətən o müdrikdir, biləndir. İbrahim dedi, sizin işiniz nədir ey elçilər? Onlar dedilər, biz günahkar bir qövmə göndərilmişik ki, onların üstünə gildən daşlar yağdıraq. Həddi aşanlar üçün sənin Rəbbinin yanında nişan qoyulmuş daşlar. Biz orada olan möminləri o kənddən çıxartdıq, amma orada bir evdən başqa müsəlman tapmadıq. Ağrılı-acılı əzabdan qorxanlar üçün orada bir əlamət qoyduq. Musanın əhvalatında da ibrət vardır. O zaman biz onu Fironun yanına aydın bir dəlillə göndərmişdik. O, öz cəmaatı ilə birlikdə üç çevirib, bu sehirbazdır ya da dəlidir, dedi. Biz Fironu və əskərlərini yaxalayıb dənizə atdıq. O, qınanmağa layiq idi. Ad qövmünün hekayətində də ibrət vardır. O zaman biz onların üstünə xeyir-bərəkətsiz bir külək göndərmişdik. O külək üstündən keçdiyi hər bir şeyi sovurub külə döndərirdi. Səmud qövmünün hekayətində də ibrət vardır. O zaman onlara müəyyən vaxtadək dolanıb keçinin deyilmişdi. Onlar öz Rəbbinin əmrindən çıxdılar və onları gözləri baxa-baxa ildırım vurdu. Onlar ayağa qalxa bilmədilər və onlara kömək edən də olmadı. Daha əvvəl Nuh qövmünü məhv etdik. Çünki onlar fasıq adamlar idilər. Biz göyü qüdrətlə yaratdıq. Və biz onu genişləndiririk. Yeri də biz döşədik. Nə gözəl döşəyənlərik biz. Biz hər şeydən erkək və dişi olmaqla cütlər yaratdıq ki, bəlkə düşünüb ibrət alasınız. De ki, Allaha tərəf qaçın. Mən sizi onunla açıq-aşkar qorxudub xəbərdar edənəm. Allahla yanaşı başqa bir məbud qəbul etməyin. Mən sizi onunla açıq-aşkar qorxudub xəbərdar edənəm. Beləcə, onlardan əvvəlkilərə də elə bir elçi gəlmədi ki, onun barəsində sehirbazdır ya da dəlidir deməsinlər. Onlar bunu bir-birinə vəsiyyət mi etmişlər? Xeyr, onlar həddi aşan adamlardır. Artıq onlardan üz döndər. Sən buna görə qınanmazsan. Sən xatırlat, çünki xatırlatmaq möminlərə fayda verir. Mən cinləri və insanları ancaq mənə ibadət etmək üçün yaratdım. Mən onlardan ruzi istəmirəm. Mən onlardan məni yedirtmələrini də istəmirəm. Həqiqətən Allah ruzi verəndir, qüvvət sahibidir, mətindir. Şübhəsiz ki, zülm edənləri həmtaylarının qisməti kimi bir qismət gözləyir. Qoy onlar məni tələsdirməsinlər. Onlara vəd olunmuş gündən ötürü vay kafirlərin halına.